Tibbi qərargahın müraciəti ilə operativ qərargahın qərarına əsasən 6 iyun saat 00-dan 8 iyun saat 6:00-ədək aktiv yoluxma hallarındakı artımı səbəbindən Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərində və Abşeron rayonunda sərt karantin rejimi tətbiq olunub. Hazırda əhalidə bu həftə sonu da sərt karantin rejiminin tətbiq olunub olmayacağı ilə bağlı suallar yaranıb. Qazetazın suallarını cavablandıran təbibin sözcüsü Rəvanə Əliyeva bildirir ki, müxtəlif kütləvi informasiya vasitələrində bu barədə xəbərlər yer almaqdadır. Nə gəldi yazırlar, məndən də soruşurlar, yazı göndərirlər ki, filan günlər karantindir. Nazirlər Kabinetinin saytında rəsmi məlumat yoxdursa, yaxud ciddi saytlar Nazirlər Kabinetinə istinadən rəsmi məlumat verməyibsə, deməli belə bir şey yoxdur. Olacağı təqdirdə də keçən həftə olduğu kimi briefing edərək orada açıqlayacaq deyə Rəvanə Əliyeva qeyd edib. Mənbə qazet.az saytından.